çempionatımıza 14-cüsün oyunlarından Sabah Qarabağla başlamalıyıq əlbəttə ki, turun mərkəzi görüşü idi. Çempionluğa namizəd iki komandanın görüşü Qarabağ itkisiz irəliyirdi bu tura qədər və Sabahla oyunda bu mövsüm ilk dəfə xal itirdi. Emin danışılası çox məqam var. Bilmem nədən başlayana ilə davam eləyək. Buyur, söz səndədir. Düz vurğuladın, bu oyunla bağlı danışılası məqam həddindən artıq çoxdur. Çünki sən hətta turun oyunu deyirsən, bəlkə mövsümün oyunudur, bəlkə son mövsümlərin bir oyunuydu. O qədər maraq doğurmuşdu və məni sevindirən odur ki, uzun illər artıq qulağımızı deşən bir ifadə var. Ki Azərbaycan futbol ölkəsi deyil, Azərbaycanda futbola marağı yoxdur. Azərkeşlər gəlib Azərbaycan futbolunu izləmək istəmirlər. Ümumiyyətlə izlənləsi bir şey yoxdur. Və bu dəfəki Sabah Qarabağ maçı göstərdi ki, Azərbaycanda futbola maraq var. Azərbaycanda futbolu sevirlər. Elə Azərbaycan futbol ölkəsi. Sadəcə Azərbaycan çempionatı olaraq ortaya qoyulan məhsul o qədər maraq doğurmurdu. Çünki biz əvvəlki illərdə izdihamlı maçlar izləmişik, son illərdə biraz bu baxımda axsaqlıq var idi. Və nəzərə alaq ki, bu son illərin ilk Sabah Qarabağ maçı deyildi. Amma ilk belə bir Sabahın Qarabağla maçı idi. Çünki Azarkeşlər stadionuna yalnız Qarabağa görə gəlməyiblər. Qeyd elədiyim kimi, dəfələrlə Qarabağ masazıra səfər eləyib. Amma bu dəfə izdiham vardı. Çünki bu dəfə Qarabağın qarşısında çox maraqlı və hər dəfə, hər verilişdə danışdığımız kreativ bir, maraqlı bir gözəl oyunu marşetdən Sabah var idi. Və iki belə bir komandanın dueli təbii ki, maraq doğururdu. Və 10.000 tamaşaçı Azərbaycan Premier Ligası üçün çox yaxşı göstəricidir. Çünki elə Arena səfirəməmsə 13.000-ə yaxın Azarkeş tutumuna malikdir. Və bəri başdan deyək ki, oyun alındı. Oyun çox maraqlı oldu. Və biz əslində dəfələrlə mənim həmkarım Sabahda Çin-Çinə işlədiyimiz Elnur Həmidovla, klubun mətbuat katibi ilə bu barədə danışırdıq ki, masazırda futbola maraq var. Masazırda cəmaat futbola gələr. Çünki əvvəllərdə biz öz aramızda klub daxili bir monitoring eləyirdik və bəzən də baxırdıq bir qadın gəlib iki uşaqla, ya ata gəlir yanında övladı, soruşurduq ki, yəni nə əcəb gəlmisiniz, hansı komanda azarkeşlik eləyirsiniz. Aralarında stadion işıqları yanır, musiqi səsi gəlir də deyib arenaya gələnlər də var idi və düşünürdük ki, komanda daha yaxşı oyun sərgilədikcə azarkeş tutumu, azarkeş sayında da öz təsirini göstərəcək. Və astası görür ki, belə də var. Və indi ola bilərdi, bəli, Qarabağın rəqib olması da önəmli faktordur. Amma indi Qarabağa görə, deyək ki, 10.000 yığışıb, adi vaxtda da belə davam eləsə 5.000, 6.000, asta-asta bəlkə rəqəm daha çox olacaq, yığılışacaqlar. Oyuna gəlincə, mən açığı Qriqarçukun qəbələsi ilə Qarabağın maçlarını xatırladım. Axırıncı dəfə bu tip maçları məhz Qriqarçuk qəbələdə olarkən Qarabağla izləyirdim. Belə bir atmosfer var idi, belə bir temp var idi, maraqlı oyunlar gedirdi. Çünki hər iki komanda Avropa Ligasının qrup mərhələlərində oynayırdı və bir anlıq özümə düşündüm ki, təsəvvür elə bu Sabah, bu Qarabağ yanında Qriqarçukun qəbələsi, misal üçün Çıxadıcının Interi, Rednikin Xəzərlənkaranı, Sadıq Sadıqovun dövründəki Neftçi, nə bilim, Lapantiçin Bakısı və təsəvvür elə ki, belə bir çempionat olsaydı bugün Azərbaycan Premier Ligasına maraq 1-5 artardı və istəyir İngiltərə Premier Ligası olsun, istəyir İspanyalar Ligası olsun, istənilən çempionatı maraqlı eləyən səviyyəli legionerlərdir. İstənilən çempionatı maraqlı eləyən güclü məşqçilərdir. Baxımlı futboldur. Və baxımlı futbolu, yəni heç İngiltərə Premier Ligasında legionerlərsiz eləmək mümkün deyil. Açıq, bugün təsəvvür elə, o ulduzlar yoxdur İngiltərə Premier Ligasında. Təbii ki, yaxşı bir çempionat olacaq, amma bugün kimi olmayacaq. Ona görə klub futbolu başqa bir şeydir. Hə, o demək deyil ki, əgər klub futboluna güc verirsənsə, milli komanda zəif olmalıdır, uşaq futbolu inkişaf etdirilməməlidir və digər işlər aparılmamalıdır. Amma sırf çempionatın baxımlılığı həm də legionerlərdən asılı məsələdir və hər iki komanda heyətində çox yaxşı futbolçular vardır. Konkret oyuna gəlincə, açığı Sabahı biz yaxşı tanıyırıq, Sabahı biz yaxşı bilirik və bu komandanın nə qədər aqressiv oynadığını, hərəkətli olduğunu, müdafiədən hücuma tez keçid eləməyi bacaran bir kollektiv olduğunu çox yaxşı bilirdik. Yəni, bizə məlum bir komandadır. Qarabağın bu oyunu səviyyə hesabına uda biləcəyi mümkün deyildi, bunu anlayırdıq. Çünki Sabah elə bir komandadır ki, onu yalnız səviyyə hesabına üstələmək mümkün deyil. Hərəkət eləməlisən, güc qoymalısan, güc sərf eləyib qələbə qazanmalısan. Bu oyunda mən nə gördüm? Düzdür, indi biz Qarabağın
sabahla maçı barədə danışırıq, amma bir detalı unudurlar insanlar. Həftə içi Qarabağ Tovuz səfərinə yollanmışdı və çətin Tovuz səfərindən qayıdıb artıq sabahla oyuna çıxırdı. Sabahda bir yorğunluq var. Sabahda artıq bəzi futbolçularda, üzr istəyirəm, Qarabağda bir yorğunluq var. Yaxşı müdaxilə düzəltdin. Qarabağın bəzi futbolçularında sanki futbola bir doymuşluq var. Adətən bu futbola doymuşluq ifadəsini negatif şəkildə deyirlər. Mən bunu negatif yox da, yəni reallıq şəklində deyirəm. Çünki əvvəlki illərlə müqayisədə bu mövsüm artıq Avrokuboklarda ilkin mərhələlərdən çətin rəqiblər düşmüşdü. Hətta qruplara qədər çox güc xərcləmişdilər. Qruplarda da çox güc, enerji xərclədilər və artıq milli komandan oynadı. Ümumiyyətlə bu sezonu tam əgər biz dursaq analiz eləməyə, hətta yadındadırsa biz mövsümün əvvəlində də deyirdik ki, Qarabağ yorulacaq. Çünki yay fasiləsi olmadı, futbolçular milli komandaya yollandılar. Sonradan çətin Avrokubok mövsümü, sonradan çətin qrup maçları, paralel Azərbaycan çempionatının oyunları və kim nə deyirsə desin, bunu həmişə vurğulurlar ki, iki cəbhədə mübarizə aparmaq çətindir, amma Qarabağın futbolçularının hətta 3-4 cəbhədə mübarizə aparırlar, milli komandaları da bura əlavə eləsək. Ona görə komandada sanki bir yorğunluq sindromu artıq gözə dəyir. Hətta bu indi deyil, qrup maçları Avroliqada son oyunlarda da biz bunu görürdük. Açıq-aşkarı sonra ki, artıq komanda yorulub və Qurban Qurbanov da dəfələrlə bu arada danışmışdı və bu yorğunluq fonunda sabah kimi bir komanda ilə üz-üzə gəlmək çox çətin idi və yeri gəlmişkən sabah Qarabağa qarşı çox ağıllı oynadı. Bunu da vurğulayaq. Mən xatırlayıram, Murad Musayevin Azərsun Arenada Qarabağa qarşı ilk maççı var idi. 1-5 hesabı ilə məğlub olmuşlar. Hücum futbol oynadılar. Qapılarında 5 gol gördülər. Ondan sonraki maçlarda da Murad Musayev həmişə açıq futbol oynama üstünü verdi. Amma bu dəfə sanki daha ağıllı oynadı. Və əgər fikir verirdinsə, demək olar, meydançanın hər zonasında bir kompaktlıq yaradırdılar. Birinci hissədə nə Zubirə əl qol açma imkan vermədilər, Kadi ümumiyyətlə görünmədi, demək olar, qol episodu vermirdilər qapılarında. Əvəzində çox yaxşı əks hücumlar həyata keçirirdilər və bu əks hücumlarda bir neçə dəfə də qola yaxınlaşdılar. Və o qədər kompakt oynuyordular ki, birinci hissədə demək olar, Ovusiya top gedib çatmırdı. Yəni, heç cür o xəttlər arası ötürmələrdən sonra topu Ovusiya çatdırmaq mümkün olmurdu. Və ikinci hissədə Qurban Qurbanovun oyuna müəyyən müdaxilələri oldu. Ramil Şeydayev döyüşə atdı və Ramil oyuna açıq yaxşı qoşuldu. Ramil Şeydayevin meydana daxil olmasından sonra sanki bir canlanma baş verdi, sanki bir fəallıq oldu. Amma buna qədər də sabahın təhlükəli hücumları var idi. Bir dəfə Kaşşikun zərbəsi tirdən qayıtdı, bir dəfə Letiç topu tirə vurdu. 2 real qol vəziyyəti idi. Maçın sonlarında isə Qarabağın bir neçə təhlükəli hücumu oldu. Ümumən götürsək, bəlkə çox qəribə səslənir. Bu dəfə sabah Qarabağın üstünə oynadı. Əgər 90 dəqiqə olaraq oyuna yanaşırıqsa, sabah üstünə oynadı. Və nəyin hesabına üstünə oynadı, mən bunu deyim, hərəkətliyin. Sanki bəzi epizodlarda sabahın oyunçuları hərəkət hesabına üstələyirdilər Qarabağlı futbolçuları. Daha gümrah görünürdülər, daha şəffaf idilər, daha hərəkətli idilər, bəlkə daha əzimkar idilər deyə əzimkarlıqdan doğan bir gümrahlıq da gözə dəyirdi. Və bu oyunda mən özüm üçün bir oyunçunu kəşf etdim deməyim, amma başa düşdüm ki, niyə Murad Musayev məhz ona güvənir. Bugün Murad Musayevin hücumda iki variantı var. Biri Apetti, biri Volkovdur. Normalda Volkov mənə görə Apetdən daha üstün futbolçu kimi gəlir. Amma niyə Apeh oynayır? Bax, bu sualın cavabını mən bu oyunda tapdım. Düzdür, təəssüf ki, qrafika şəklində indi bunu düzəltmək mümkün olmayıb. Amma müşahidələrimə əsasən kimsə baxsa, rahat analiz eləyəndə bunu görəcək. Sən təsəvvür elə, Apeh bəlkə oyun boyu adətən necədir? Daha çox orta sahə oyunçuları hərəkət eləyirlər. Baxırsan, 12 kilometr qaçanı da olur, hətta 13-ə qədər çatanı da olur, 13 civarında. Amma daha çox hərəkət eləyən futbolçular orta sahədə yer alanlardır. Apehin statistikasına baxsan, məncə böyük bir iş əmsal yerini yetirib. Təbii ki, bizim əlimizdə statistik göstəricilər yoxdur, amma mən vizual olaraq bunu müşahidə elədim. Demək olar ki, dayanmırdı. Təsəvvürlə topu atırla Şahruddinə, qaçınır pressing edir Şahruddinə, Bədaviyə, Bəhlula, digər futbolçuya. Bax, belə. Və bu nə deməkdir? Pressing özü-özündə bir halqa kimi bir şeydir. Yəni, orada haradasa zəncir qopdursa, o pressingin effekti olmayacaq. Pressingə və belə bir deyim var da, tək pressingə getmək olmaz. Bəxtuxuda topu ala bilərsən, amma ümumən götürsən, pressingə tək getməzlər. Pressingə kollektiv şəkildə gedirlər. Amma
o dediğim kimi halqadır. Kimsə orada qopsa o effekt verməyəcək. Və bu pressingin ən önəmli adamı hücumçudur. Burada Apetti. Apetti mi olar ki, böyük bir iş əmsalı yerinə yetirməklə həm də komandasının düzgün pressing eləməsini şərtləndirirdi. Sabah üçün bu oyun həm də mənə elə gəlir biraz özünü ispat anıydı. Çünki Sabahın yaxşı oynamağından hamı danışırdı. Sabahın Neftçinin yaxşı oyunlar keçirdiyini qeyd eləmişdik. Amma bir də Sabahın Qarabağla belə maç oynaması həm də onun özü üçün bir özünü ispat anı oldu. Çünki birinci dövrədəki o 4-3 hesablı maç var idi. Amma orada Sabah azlıqda qalmışdı. Qarabağ biraz müdafiədə eksperimental heyət buraxmışdı. Demək olar, biraz rahat oynadılar. Sonradan əsas oyuncular girib oyunu çevirə bildilər. Orada indi hakim səhvləri vardı. Amma ümumən götürəndə Sabah bu maçı qat-qat yaxşı oynadı. Nəinki o maçı. Mən sırf futbol baxımından danışıram. İndi azarkeşlər hesaba baxa bilərlər. Azarkeşlər ümumi görüntünün baxımlılığına baxıb nəsə danışa bilərlər. Bizim işimiz odur ki, detallara varaq və futbol dilində danışaq. Futbol olaraq götürsək, Sabahın bu oyunu demək olar bugünə qədər Qarabağa qarşı keçirdiklərinin ən yaxşısı idi. Yenə deyirəm, zonaları bağlamaq hesabına, düzgün pressing, rəqibə epizod verməmək, yaxşı əks hücumları həyata keçirmək və sadəcə maraqlı bir məqam gəldi ki, adətən Sabah oyunun sonlarını yaxşı keçirir. Amma Neftçi ilə də indi orada 3 top irəlidəyir deyə biraz rahatlaşıb 2 top buraxdılar və bu oyunun sonluğunu Qarabağın aksinə yazmaq lazımdır. Yəni oyunu əgər dəqiqələrə bölsə, bir 70 dəqiqə Sabah daha çox üstünlük əldə edirdisə, əslində üstünlük deyildi, yəni çox maraqlı bir oyun idi. Bunu bəlkə daha dərindən analiz eləməyə ehtiyac var idi. Sabah daha ağıllı oynadı. Çəkildi meydan özünə, aid hissəsinə. O da dəri müdafiə oturmadı. Müdafiəni irəlidə qurdu, kompakt oynadı. Rəqibə birinci hissədə qol şansı vermədi, özü yaxşı əks hücumlar yaratdı. İkinci hissədə biraz daha kəskin hücumlara çıxdılar, amma əvəzində son 15-20 dəqiqədə bir neçə rəqibin təhlükəli hücumuna imkan verdilər. Nə danışaq, yəni çox maraqlı bir qarşılaşma idi və Azərbaycan futbolu adına belə maçların olması çox yaxşıdır və biraz da bizə ümid verir. Bəlkə növbəti illərdə indi futbol deyirik, futbol həm də maliyyədir. Bugün Qarabağda, Sabahda, indi Neftçidə maliyyəsi yaxşı olan klublardır, digərlərinin daha aşağıdır. Zirə onlardan aşağıdır, Qəbələ ondan da biraz aşağıdır və gəlir digərləri. Və ümid eləyək ki, Sabah kimi, Neftçi kimi, lap Qarabağ kimi demirik, heç olmasa investorlar gəlsin, futbola bu qədər pul bıraxsın. Azərbaycan çempionatında bu cür 3 komanda yox, bəlkə 5, 6, 7 komanda görə. Hərçə Neftçi də artıq Sabahdan və Qarabağdan oyun planında da hər cür biraz geri qalmağa başlayıb. Amma yenə dediyim kimi, əgər əvvəlki illərdə olan o Azərbaycan futbolunda komanda nümunələri var idi. Onları görsək, təbii ki, çox baxımlı bir çempionat izləyə bilərik.